Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Masazır qəsəbəsində hal-hazırda yeni Bakı yaşayış kompleks binaların arxa istiqamətində 2,2 sotda belə bir gözəl həyət evi təqdim edəcəm sizlərə. Həyət evin təmiri yenidir. Üz görünüşünü görürsüz. Bütün kommunalı var. Qaz, su, işıq, kanalizasiya, hər bir şey var. Üstəsli yaşayışda da yaxınlığında 4 nömrəli yeni məktəb də var. O məktəbdə rus sektoru da var. Həyəti genişdir, 2,2 sotdur. Ev tam cütdaşla dikilib, sona qədər. Keyfiyyətə önəm verilib. Həyətdə bu hissədə belə bir söz üçün nəzərdə tutulmuş ayaq yolusu var. Evin içində özünkü ayrıca var, hamam otağı. Evin əl qapısı ayrıdır, pult darvazası ayrıdır, həyət daşlarla döşənilib, tam et daşdır. Həyətdə də belə dekorativ. Həmişə yaşıl ağaçlar, güllər var. Evin yanına və arxasına keçmək mümkündür. Həyəti bu üstündən bir daha göstərim. Qaçırmağına dəyməz, qiymətlə bağlı məlumat videonun sonunda deyəcəm. Bu evin bu hissəsi də təmiz ağlay daşdır. Pləkan da ağlay daşlarına üzlənilib. Evin aşağısında burada bizdə belə bir gözəl zirzəmisi var. Döşəmə gördüyünüz kimi betonlanıb. Gələcəkdə buranı əldamı kimi tam şəkildə istifadə eləmək mümkündür. Və keçək yuxarıda olan otaqları göstərim sizlərə. Son dəfə həyəti bu hissədən göstərim. Kanala abunə olmağı unutmayın. Videonu bəyənməyi də unutmayın. Döşəmə laminatlı girişdə, dəhlizdə. Bu hissədə işığa aid avtomatları qoyulub. Hər otağın ayrı-ayrı avtomatları qoyulub. Kombi çıxış xətti buradadır. Sağ tərəfdə bəyaz qapının arxasında bizdə belə bir gözəl mətbəximiz var. Orta ölçülü bir mətbəxdir. Ümumi hesabla 13 kvadratdır. Mətbəximin böyük pəncərəsi var, birbaşa öz həyətinə baxır. Mətbəxdə əlavə yenə kombi xətləri var. Mətbəx mebeli tam şəkildə yığmaq mümkündür. Ev bu qaydada satılır. Sənədlərimiz var. Yəni çıxarışımız var. Qanun notar qaydalı satıq olacaq. Burada bizdə yataq otağıdır. Ev ümumi 4 otaqdır. 3 ədəd yataq otağı var. 3 ədəd. 1 ədəd qonaq otağı və mətbəxi var. Əsas qonaq otağıdır. Onu da göstərim sizlərə. Belə bir gözəl qonaq otağıdır. Tam təmir. Döşəmə burada da gözəl, bahalı laminatdan düzlənilib. Alıb dərhal köçmək mümkündür. Ünvanı bir daha təkrar söndüyüm. Masazır qəsəbəsində. Yeni Bakı yaşayış kompleksinin arxa istiqamətində yerləşir. Gözəl bir 4 otaqlı həyət evidir. 2,2 sotdadır. Kombi xətləri burada da var. Nağd satılır. Sənədli də evdir. Və yerdə qalan 2 ədəd yataq otağını da göstərim sizlərə. Bu bir dənə yataq otağıdır. Videonun əvvəldə qeyd elədim. 3 ədəd yataq otağı var. Pəncərələr hamısı açıqdır, işıqlıdır. Evin içinin özünün ayrıca hamam otağı var. Tam gözəl təmirləndi. Aksesuallar danışıq əsasındadır. Yaxşı olar ki, alıcı üstəyini olan aksesuarları alıb özü quraşdıra. Və bu da sonuncu belə bir yataq otağı. Evin stat qiyməti 95 min manatdır. Real alıcı yerində baxandan sonra cüzi bir endirim olacaq. Nağd satılır. Bütün kanalı da var. Olmayanlara qismət. Gözəl evdir. Alana satana da Allah xeyrin versin. YouTube və Instagram kanalımıza da abunə olmağı unutmayın.